Sen benim kardeşimi kim katile getirip? Sen oğlumu öldüren bu kardeşim. Cavid müəmmasında daha bir şəxsin adı açıqlanacaq. Onu Naftalanla kim bağlayır? Naftalanla nə bağlayır? Cavid kimlərlə və hansı səbəbdən adı çəkilən ünvana yollanıb? Bir dənə qadından orada tanış olmuşam, amma vəzifəli adamın həyat yoldaşı. Mənə kömək eləyin qardaşımı tapım. Təsir dairəsi. Sabah 15:15-də. Xəzərdə.